Salam, hörmətli kanal izləyicilərimiz, Binəsin Ambasador qəsəbəsində belə bir gözəl bir evimizlə mən tanışam. Evimiz xatırladım ki, komple şəkildə, amma bu evimiz göstərdim ki, ən birinci evdir. Bir arasında həyətinə maşını da arabasını alır, arasına maşını saxlamaq olar. Mərtəbə arası manat betondur. İnsa daxil olur evimizin içinə. Evimizin bax belə bir həyət yanı sahəsi var, hörmətli kanal. Nerjavika su çənnəki orada mövcuddur. Evimiz yaşayışlı evdir. Evimizin sağ tərəfində sanitar qoşaq, sol tərəfində isə qonaq otağıdır. Orada əlavə əşyalar olduğuna görə oranı açın mən sizə göstərə bilmirəm. Və burada isə sol tərəfində isə evimizin mətbəxidir. Evimiz ikinci ev kimi istifadə olunur. Yəni artıq əşyalar hamısı burada qalır. İndi isə ikinci mərtəbəsindən mən tanış edim. 1, 2, 3 yataq otaqlarıdır. Pəncərəsinin qarşısında kəsən bir maneə yoxdur. Burası ikinci sanitar qoşaqdır sol tərəfdə. Bura belə bir yataq otağı burada və üçüncü yataq otağımız sağ buradadır. Qiymət isə 89 min manata satışa çıxır. Sözsüz ki, azlan endirim olacaq. Masazlı dairəsinin çox yaxın bir ərazidə yerləşir.